Elastiklik dersi şahitler bugünkü mövzumuz. Elastiklik qüvvəsi. Şimdi dostlar, elastiklik qüvvəsi ilə tanış olmamızdan əvvəl biz deformasiya ilə bağlı danışmalıyıq şahitler. Deformasiya nə deməkdir? Cisimlerin forma ve ölçülerini değişmeyi demek deformasiya. Zaten deformation sözünden bilirsiniz. Deformation. Yani bir şeyin formasının değişmesi. Tərif belə deyil kitablarda dostlar. Deyir ki, cisimlerin xarici təsir nəticəsində formalarını ve ölçülerini değişmesine deformasiya deyirlər. Yani birinci başlığımız bu mövzuda nədir? Deformasiyadır. Deformasiya iki növ ola bilər şahitler. Birinci növ elastik deformasiyadır. Digəri plastik deformasiyadır. Nə fərqi var siz elastik deformasiyayla plastik deformasiyanın? Yəni sözdən anladığınız şey nədir onu deyə bilərsiniz. Elastik formasını dəyişə bilmək. Elastik formasını dəyişə bilmək plastik. Əvvəlki vəziyyətinə qayıdanın daha yaxşı tərifi. Bəli, bəzi bir cisimlər biz əyəndə o əvvəlki vəziyyətini bərpa edə bilir. Məsələn, dəftər qabanızda dəftər kitab var düzdür. Onu əyirsən, əlini çəkəndə nə olur? Əvvəlki vəziyyətinə qayıdır. Buna deyirlər elastik cisimlər. İnsana da deyirlər, belə bir görsən baletdə zad oynayanlara deyirlər ki, sən nə tərə elastik adamsan. Deyə deyirlər mi? Yəni əyilib bükülə bilən və öz vəziyyətinə qayıda bilən. Amma bəzi cisimlər bizə əyəndə əvvəlki vəziyyətinə qayıdır. Məsələn, alüminium məftil. Deyək ki, məftili qatladın, əlini çəkdin, nə olur? Elə qatlanmış vəziyyətdə qalır. Buna deyirlər plastik deformasiya. Deməli, bugünkü işimiz şahidlər elastik deformasiya ilə bağlıdır bizim. Elastik deformasiya məruz qalan bir dənə yay düşünək. Divara bərkidilən bir dənə yaydır. Hər hansı bir yay, bunun ucundan F dartı ilə dartılan, müəyyən bir qüvvə ilə dartılan. Buna dartı qüvvəsi deyirlər, bəzən deformasiya etdirici qüvvə də deyirlər. Yəni, bir cismi deformasiya elətdirən hansı qüvvədirsə, ona deyirlər deformasiya etdirici qüvvə. İndi mən yayı sağ tərəfə doğru dartıram. Dartdım müəyyən bir yerə qədər. Əlimi çəkəndə nə olacaq? Əvvəlki vəziyyətinə qayıdacaq. Tərsi də ola bilər. Yəni deformasiya etdirici qüvvənin istiqamətini dəyişib yayı divara doğru sıxa da bilərəm. Sıxıram, əlimi çəkirəm. Nə olacaq onda? Yenə əvvəlki vəziyyətinə qayıdacaq. Deməli burada bir maraqlı bir şey çıxır. Biz cisimlərə müəyyən qüvvə tətbiq edəndə o cismin daxilində, yəni elastik cisimdən söhbət edir. Onun daxilində bu xarici qüvvənin əksinə yönələn bir qüvvə meydana gəlir. Ay maşallah, o qüvvəyə deyirlər nə qüvvəsi? Elastiklik qüvvəsi. İndi burada deformasiya etdirici qüvvə sağa doğru idi. Onda elastiklik qüvvəsi sola doğru. Əgər deformasiya etdirici sola doğru olsa, onda elastiklik qüvvəsi sağa doğru olacaq. Sağa doğru. Yəni ki, o zaman bu cümlə deyə bilər ki, elastiklik qüvvəsi hər zaman deformasiya etdirici qüvvə əksinə doğru yönəlir. Və burada Hook qanunu devreye girir dostlar. Hook qanunu bir yerdən tanışdı bizə. Newton qanunlarında dinamometrin iş prinsipi nəyə əsaslanırdı? Hook qanunu əsaslanırdı. Hook qanunu şərtlər bu gün tanış olacaq. Fx bərabərdir mənfi kx. Bu qanunun riyazi ifadəsi dostlar bu şəkildədir. Nədir burada kəmiyyətlərlə tanış olaq? X burada mütləq uzanmadır. Mütləq uzanma. Bəs mütləq uzanma özü nə deməkdir dostlar? Məsələn, deyək ki, L0 uzunluğu olan var, bir dənə çubuq var, bir məftil var, düzdür. Mən bunu dartıram müəyyən qüvvə ilə, gəlir olur bunun uzunluğu L. İndi mən sizə desəm ki, bunun uzanması nə qədər desəm, nə təsir var bilərsiniz? L0. Çünki bir şeyin uzanması demək, onun son uzunluğundan başlanğıcını sıxmaq deməkdir. Və mütləq uzanma bir şeyin dəyişməsi deyiləndə o qabağına nə yazırıq biz? Bir kəmiyyətin dəyişməsi qabağına delta yazırıq. O zaman delta L bərabərdir burada, L çıxılsın, L0-a. Bu mövzuda şahidlər delta L-dən daha çox X-dən istifadə olunur, yəni X bərabərdir delta L-ə. Yəni, ümumi fizikada fərqi yoxdur, x-lə ifadə eləməklə, delta ilə yazmaq. Heç bir fərqi yoxdur. Gələcək mövzularda, misal üçün, delta ilə yazasıyır. Amma burada həm çox x-dən istifadə olunur, mızıqsılıq olmasın deyə biz x-dən yazaq. Deməli, yəni bizim dünyamızda x nəyə bərabər olacaq burada? Aysu, delta ilə, o da bərabərdir. L çıxılsın, L0-a. Uzanma dediyimiz şey budur. İndi, məsafə də uzanma. Onda vahid nə olar uzanmanın? Metr olacaq. Bu da K nədir bilən var mı? Sərtlik əmsalı. Yəni sərtlik əmsalıdır. Fx də orada yaranan qüvvədir. Hansı ki biz ona deyirik? Elastiklik qüvvəsi. Deməli, bu düsturə əsasən Russell Crowe, bu düsturə əsasən bir dənə tərif verə bilərik də, elastiklik qüvvəsi mütləq uzanma ilə düz mütənasibdir. Amma onun əksi istiqamətində yönəlir. Yəni, belə çıxır ki, biz yayı nə qədər çox dartmaq istəsək, nə qədər çox uzatmaq istəsək, o qədər çox qüvvə ilə dartmağa gələcək. Məhdud bir şeydir bu. Nə qədər çox qüvvə ilə dartsan, o qədər çox uzanacaq. Deməli, elastiklik qüvvəsi uzanma ilə düz mütənasibdir. Amma onun əksi istiqamətində yönəlmişdir. Bu da elastiklik qüvvəsidir. Əgər bunun qrafikini sorursalar bizdən,
Yəni fx-in x-ə asılı funksiyası, düzün tənasib funksiyası. Amma neçə zülmlərdən keçər? İkinci dörd. Ay maşallah. İkinci dördüncü zülmdən keçər xətti funksiyasıdır. Çünki qabaqda nə var? Mənfi. Amma dostlar sualları işləyəndə, məsələləri zədd edəndə biz bundan ancaq modulundan danışırıq. Modulundan danışmaq, yəni ancaq qiyməti maraqlandırır. Ona görə də mənfidən istifadə edə bilərik. İndi məsəl üçün modulu ilə yazsam bu düstur necə olacaq indi burada? F bərabərdir. Modulu ilə yazsam kx. Yəni hukuk qanunu ümumiləşmiş modulla ifadə etsək bərabərdir kx. İndi yaxşı sənin bir sual. K-nı buradan çıxarsan K nəyə bərabərdir? F bölünsün x-ə. F ilə x ilə 2 düz mütənasib asılıdır, elə? Onda f-in x-dən asılı qrafikdə əgər 1 lüb modulla çəksəm necə olacaq bu qrafik? Düz olacaq. Düz mütənasib. Burada bir dənə alfa versən və bu zaman tangensin sonuçta nəyə bərabərdir? Nəyə bərabərdir? Niyə K-ya bərabərdir alfa tangens alfa burada? Çünki K-nı bitişik bölünsün. Çünki tangens alfa nə deməkdir? Qarşı KT bölünsün bitişik KT. Qarşı nədir bizdə? F. F-dir. Bitişik nədir? X. X-dir. Onda F bölü X. Ay maşallah. Deməli, qüvvənin uzanmadan asılı qrafiklərində bucağın tangensi bizə bilgin az nəyi verir burada? K-nı. Nədir K? Sərtlik əmsalı. Onda vahidi nədir K-nın? Hadi yazaq bir yerdə. K-nın vahidi nədir? Yaxşı bax. Newton bölünsün metr. Onda sizə bilən sual. Qüvvəni hansı cihazdan ölçürük? Dinamometrlə. X-i nə ilə ölçürük? Sərtlik. O zaman sərtlik əmsalı nədir? Dinamometrlə. Sağ ol Fatima. Rəqqa çıxı. Dinamometr və xətkeş vasitəsilə sərtlik əmsalını müəyyən eləmək olar. Bizdə iki dənə cihazın vasitəsi. Amma tək yox. Tək yox. Yəni saçıb yazılar ki, sərtlik əmsalı dinamometr. Həqiqə özdür. İndi yaxşı, Newton bölünsün metr. Beynəlxalq sistemin Ramazan əsl vahidlərindən, əsas vahidlərindən də sənətlər olar burada. Kilogram bütün metrin kvadratı, bu saniyə kvadratı. Kilogram bölünsün. Newton kilogram saniyə kvadratı. Kvadratı. Russell-da kilogram bölünsün, bəli, saniyənin kvadratla beynəlxalq sistemin əsas vahidlərindən vahid istəyəndə bu şəkildə yazmaq olar. Bura qədər sual var mı dostlar? Nə sualınız varsa soruşun. Mütləq uzanma ilə tanış olduq. İndi fx-dən düz asılıdır. Bəs sərtlik əmsalı əldə edirik. Tərs asılıdır. Düz asılıdır. Sabitdir. F-dən x-dən asılıdır mı sizdə? Xeyr, asılıdır. Deyil. Çünki zaten bu düz asılıdırsa, riyaziyyatdan bilirsən ki, bu kəmiyyət qanunu düz asılıdırsa, bu nə olmalıdır bu? Bu mütənasibliyi əmsalı sabit olmalı ki, fx-dən düz asılı olsun. Düzdür? Ona görə də deyirik ki, çox kiçik deformasiyalarda, bu söz çox önəmlidir, çox kiçik deformasiya. Nəyə görə çox kiçik deformasiya deyilər bilirsən mi? Çünki sən tutub yayı buradan Neftçilər metrosuna qədər daşsan, yayı öz əvvəlki vəziyyətə qaydanmayacaq axı. Məntiqdən düşündü. Yəni, yayı tut buradan gedər vəziyyətlər dağıtırsan ki, öz vəziyyətə qaydanacaq. Belə şey ola bilməz. Deyil mi? Ona görə çox kiçik deformasiya, yəni balaca deformasiyalarda, x-in kiçik qiymətlərində, yəni kf-dən X-dən asıl deyil, bundan mənaya gəlir, çox məntiqli bir şeydir, bilirsiniz ki, məsələn, bir məftil var əlimizdə deyək ki, elə, bu məftil ramal da qatdasa, mən də qatdasam, eyni sərtlikdədir. Ramal alanda məftil yumşalası deyil ki, yəni, ramal yaxşı olanda, ona görə mən yumşalacaq, elə bir şey ola bilərmi? Yəni, məntiqdən düşünəndə. Deyil elə bir şey, yox, yəni, bir cismin sərtliyi, möhkəmliyi, ümücün nədirsə, sən də qatdasan eyni şeydir, mən də qatdasam eyni şeydir, düzdürmü? Ona görə də cisimlərin sərtliyi, yayların sərtliyi, sərtlik əmsalı, nə sənə tətbiq elədiyin qüvvədən, nə də onun uzanmasından asılı deyəcək. Bir yana maraqlı sual çıxır məsə ortaya və bu məftillərin sərtlik əmsalı nədən asılıdır? Material üçünlüsündən də asılıdır. Bir yana ölçülərindən asılıdır, bəli. Yəni, ola bilər ki, bir dənə qələminiz ala bilərəm. Deyək ki, sən bir qələm, iki dənə məftil var əlinizdə, elə? Biri qalındır, biri nazik. Düzdürmü? Hansına əymək daha çətin olar? Qalma əymək daha çətin. Görsən, deməli, qalın olan daha sərtdir. Yaxşı, balaca mismar üçün bir də məftil düşün, bir də uzun məftil. Hansına əymək daha rahat olar? Uzunu əymək, düz demişdin, niyə qıvırdın? Uzunu əymək daha rahatdır, məntiqli, balaca məftil. Bu boyda bir dənə sənə məftil elə, bu boyda, bunu əy. Nətər əyin bunu? Amma biraz uzun olsana əymək, rahat deməli, sərtlik qalınlıqdan düz asılıdır. Amma uzunluqdan tərs asılıdır. Amma bir də Russell-ın dediyi bir şey var. Materialın növü var. Bunlar həndəsə ölçülər idi. Yəni, həndəsə ölçülər deyiləndə belə deyək də, deməli, sərtlik əmsalının asılı olduğu bir qalınlıq var, hansı ona N kəsinin sahəsi deyirik. Bir dənə var, uzunluq var. Üçüncü bir şeydə Russell Crowe'nun dediyi materialın növü var, amma düstura salanda ona materialın növü yazanlarıq da, onu bir hərflə işarə edirlər. Ona deyirlər nə? Jung modulu. Bunu gələcək dərslərimizdə inşallah keçəcəyik sizlə bir yerdə, yung modulu daha dərindən keçəcəyik. Amma bu nəyi təmsil edir? Material növünü. O nə deməkdir bəs material növü? Ola bilər ki, sənin əlində iki dənə məftil var. Bax, düşün. İkisi də eyni boydadır. Uzunluqlar eynidir. Eyni qalınlıqdadır. Amma biri alüminiumdur, biri məsələn poladdır.
hansına en məhdad çətindir? Poladı. Poladı. Deməli burada həndəsə ölçüləri eyni olsa belə materialın növü önəm kəsb edir. Nə var, düzdür mü? Ona görə də şagirdə belə bir üstürümüz var. O K üçün K bərabərdir. SY bölünsün S0. Bəli, cümlə ilə deyəndə siz dediyiniz kimi deyirsiniz, yəni bir soruşulandakı səkləşəm sanırası deyirsən ki, həndəsə ölçülərdən, yəni S-dən, S-0-dan, bir də materialın növündən, yəni yum qoyduldu onu təmsil edin. Yox, əgər düzdürəm desə, S-yə bölünsün, S-0-dan. Burada K-S-dən necə asıldı? Düz asıldı. Maşallah, S-dən düz mütənası basıldı, bəs S-0-dan? Ters asıldı. Ay, düz ters falan. Ters mütənası basıldı, bəli, uzun xaba yaxdı, ters. Yaxşı, məsələn, bir dənə sual soruşum. Desə ki, məftildir, məsələn, bu şəkildə bir məftildir düşün. Desə ki, onun hangi üstündən necə asıldı? Ters asıldı. Asıldı deyil. Düşün cavab verin, düşün cavab. Düz sıra bak. Düz sıra bak. S-yi bölsün. Ters asıldı. Düz altı. Radius, Allah verəndən de yani. Ulan integral falan deyən, nə bilirsən sen? Necə? Kvadratik düz Murat Hanım, havalıdır. Niye düz kvadratik? Niye? Kvadratik. Çünkü sahənin yerine pi kvadrat yazacağım axı. Məftil en kəsi dairədir değil mi məftilin? Dairənin sahəsi nə tərkdir? Pierre kvadratı. O zaman Pierre kvadratı yazanda KR'dən veya diametreden ne zası olmuş olur dostlar? Ay maşallah kvadratik düz mütənası olmuş olur. Yani bunu ya da saklamak için. Kök kvadratik. Ne geldi Allah verenden değil. Kök altı. Düz mütənası. Tutarsak artık tutmaz sayılan prensibini. Var mı burada sualınız saçtı? Ne sualınız varsa soruşun seçin. Çünkü birazdan nümunlara ben başlayacağım. Lamba cumbur. Başlayalım mı? Evet. Şimdi yazırıq, bir yerde yazırıq dostlar nümunları. Birinci nazım, yavaş yavaş başlayırıq. Lambda cumbur yazırıq. Esen cumbur nedir bu? İyidir, iyidir. Defteri yazdırıyor, nasıl ben de gel? Elimizde yazdık kızlar, farkına yerim, ben yeri yok idi. Defteri yazabilirsin daha şöyle, belaka da yazabilirsin. Belki yok, soru ki yani onu saklayarsan. Example 1. Sade nümunelerden başlayıp, biraz sambalı nümunelere doğru. Mesela deyelim ki, f'in x'den asılı grafik verilir bize. Ve bize deyelim ki, burada 1, 2, 3 grafiklerle uygun sertli işleri müqayis edin. Böyle bir tane nümunemiz var. Kim vermek istiyor bu nümunelerde dostlar? 3 daha büyük olacak. 3 daha büyük olacak diyenler var. Fikirlerinizi alalım. Russell Crowe. 3 daha küçük olacak. Hadi Russell. 1 daha büyük. 1 daha büyük gelin. En küçük. Daha sıldırım olan, daha sıldırım olan daha büyüktür diye bir cümlemiz var idi. Evet. Ama haradan bir araya F beraber F bölünsün K. F bölünsün X. F bölünsün X. F'den düz asılır. Ay maşallah. Bir şimdi yazıram ki K beraberdir F bölünsün X'e. Bu da deyir ki F yukarıda olmalı. F'i böyle olmalı. X'i balaz olmalı. Ben hatta bir şey de demiştik. Bucak. K tangensal ve beraber idi. Elin zamanı bucak büyüktü. Birinci demeli K1 büyüktü K2'den. O da büyüktü K3'den ile. Ama size bir şey de deyim. Mesela böyle suallar düşende 90 faiz şarjı bir şey ne yazır? Deyir ki, mənim K'lar beraber. Deyir, niye beraber? Deyir ki, mənim siz demeliniz ki, deyir, K3'den X'den asılı deyil. O sual çok eşitmişsiniz. Bak, başka mevzularında var çünkü böyle şeyler. Deyir ki, dövüşsüz ki, asılı deyil, ben de götürdüm, yazdım. Bu cümle doğrudur, K3'den X'den asılı deyil. Ama sen burada 3 tane ayrı ayrı cisme bakırsan. Başka-başka cisimlerin K'ları birbirinden nedir? Müxtəlifdir dostlar. Bak bu cümleye dikkat etmek lazım. Yani böyle deyirəm. Bir cismin K'sı, yani sertliğe misalı, F'den X'den asılı deyil bir tane cismin. Evet. Ama 3 tane ayrı-ayrı cismin K'ları müxtəlif olabilirler. Tabii ki müxtəlifdir. Onun için yani böyle grafik sualları düşende biz onlara başka-başka cisimler kimi bakırız. Onun için bunların sertlikleri automatik olarak ne olacak? Müxtəlif olur. Mesela bir tane de bunu yazar. Tamam mı? Gülme. 1, 2, 3, 4, bu da 5. Bize bir grafikte 5 tane nöqtə verirler. Ve bize deyir ki, bu nöqtelerde mesela sertlik misalı en büyüktür veya en kişisel bir müeyyidir. Kim demek istiyor? Bir de en büyüktür. Ya yaşam, bir tek tek. İcra demek istiyor. Bir de en büyüktür. Bir de en büyük deyirsin. İzah verebilirsen niye göre K1'de en büyüktür? Çünkü demeli, hem K demişti ki K'nin F düz aslıdır. Aha. X'den ters aslıdır. Onda düz tüm yazdık. K beraber değil. F bölünsün X'e. Aha. Demeli F'i böyük olmalı. F'i böyük olmalı. K'nın böyük olması için X'i? X'i olmalı. Şimdi F'in böyükleri kimlerdi? 1'den 2'de. F'in böyükleri 1'den 2 ram ol. Düzdü mü? X'in kiçikleri aslardı. X'in kiçikleri 4 demişti mi? X'in kiçikleri aslardı mı? 1-4'dü. 1-4'dü.
X okunuyor size, X okunuyor iki sigara bulardı. Harda çeşitli. Ben sen dediğin doğru. İnsan zaten gözü yarında diyebilirsin. Ne bir başka. Sadece bu hattemek metodu en yakış metoddur. Yine mesela tersine diyen Nuraydın. Deyse ki K en çiziği olsun dese. Sonra K böyle olsun tatlık. K'nın ki yine düsturunu yazdıram. K beraber direkt böyle. Aha F ne olsun? F çiziği olsun. X ne olsun? Ondakiler F'in çiziği ile rastlardı. 3 ile 4. F'in çiziği ile 3 ile 4. A bir de Çin ile 3. Morbius ile 2 ile 3. Ay maşallah. En çiziği dese de üstüme de en büyük bir. En çiziği 3. Bu sual, yani nöqtəli suallar deyirlər ona, bu şəkildə həll olunur. Öncə düstur yazırsan, sonra qərar verirsən, Rasul, yaxşı? Çətin bir şey var mı qədər sual edəcək? Əlasındız, davam edək. Example üstə də. Bəli. İndi misal üçün, elə nümunələr şəklində gedək, deyək ki, bir tavandan asılan bir yay var, onu da ucunda hemişləri bir cisim var, elə? Bizə deyir ki, bu yayın uzanmasını tap. Yani kıymetler vermiyorum burada, məqsəd orada kıymeti. Düstur bir yerde var da burada. K beraber F bölüsün X. K beraber F bölü X diyenler var. Başka ne diyebiliriz? X beraber F bölü. X beraber F bölü K diyenler var. Yerlerini değişir, bir şeyler demek isteyenler var. MJ beraber K'yı. MJ beraberdir K yükselirsin, mühteşemsin. Niye? Çünkü ağırlık kuvvetli. Çünkü burada bunu dartan kıvansı kıvvetli. Ağırlık kuvvetli. Yani bu cismin çekişi sayesinde burada uzanma yaranır da düzdü. Ramazım. F beraberdir K yükselirsin. Sıkışta söhbət edelim. MJ çarjda, MJ bərabərdir KX-ə. Deməli bu vəziyyətdə MJ bərabərdir KX yaza bilərik. Məsələn, bunun başqa versiyaları da var. Deyir ki, məsələn, liftin tavanına bəşilir bu. A təzyiqi ilə yuxarı gedir. A təzyiqi ilə yuxarı getsə, M olsun J üstə. Ay maşallah, yuxarı gedəndə çəki düşdü, nə olurdu? MJ üstə gələ bərabərdir KX. Aşağı gələndə J çıxılsın. MJ çıxılsın, A bərabərdir KX. Maşallah. Görürsən? Uzanma suallarını bu şəkildə eləyə bilərsən. Çəkdə keçmişdik də yuxarı yeniləşməyə başlayan. Məsələn, konkret bir dənə nümunə gəlir bu ilə bağlı. Bu biraz qayda kimi oldu. Example 4. Məsələn, bizə deyir ki, 2 dənə yay var. 2 dənə də qış var falan. O şiç zaman yer yox. Eləyəcəydim mən tərsiz. Onu da sən eləyəcəydin, mən sənə baxaq. Gülmə. O da da M. Deyir ki, K1 K'ya bərabərdir. K2, 2K'ya bərabərdir şahiddir. Dostlar, belə bir dənə sualımız var. İndi bizə nə istəyir bu sualda bir kənar? Bizə deyir ki, bu yaylarda yaranan elastiklik qüvvələrini müqayisə et, bir də uzanmaları müqayisə et. Rasıl, fikirlərinizi ala bilərik. Bir, öncə qüvvələrdən başlayalım. Ramal, nələr? F-lər bərabərdir. Niyə qüvvələr bərabərdir? K yuxarı qalxanda, F-də yuxarı qalxanda. MJ bərabərdir, K2. MJ bərabərdir, K2. Mən bunlar elastiklik. Eyni. Çoxuz dedi, K'dan asıl deyildi. K'dan asıl deyil dedik. Məncə MJ bərabərdir, KX olur. Bunu dartan qüvvə nədir? F bərabərdir, KX. Bunu dartan qüvvə nədir? MJ, KX ilə ki deyil. Dartan qüvvə MJ, bunu dartan qüvvə nədir? Yeni. Dartı qüvvəsi elastikliyə bərabər idi axı. Bayaq elə demədik mi? Bayaq dedik ki, 10 Newton'dan dartırsansa, elastiklik de 10 Newton'dur. Dartı qüvvəsi bərabər. Deməli, buradakı elastikliyə MJ'dir. F1 bərabərdir MJ. Buradakı da nədir? MJ. Deməli, buradakı elastiklik qüvvələri F elastiklik 1 bərabərdir F elastiklik 2. Bu 100% doğrudur. Burada da problem yoxdur. Gəldim indi uzanma məsələsinə. X-ə. X nə tərəf? X nəyə bərabərdir? F böl K-yə. İndi F-lər eyni deyil, eynidir. Onda K-da necə asıldı? Düz asıldı, tərs asıldı. Tərs asıldı. K hansıda böyükdür? 1-2-də. 2-də, X-2-də. K deyirəm Fatima. Hə. İkincinin K-sı böyüksə, birincinin X-i böyük olacaq, 2X2-yə bərabər olacaq. Yaxşı? Deməli, biraz buradan bu şeyə gəldik ki, dostlar. Burada qüvvənin müqayisəyində həmişə kimə baxacağıq? Kütləyə baxacağıq. Öncə kütləyə baxacağız. Tamam mı? Çətin bir şey var mı? Hayır. Yəni qüvvənin müqayisəyində əlində dediyi kimi də sənə dediyin kimi nəyə görə kütləyə baxaq? Çünki burada da MJ-dir, burada da MJ. Məsələn bu M bu 2M olsa. Bu M bu 2M olsa. F-lər fərqli olacaqdır. Məsələn bu sualda düşün, bu M-dir, bu 2M-dir. F-lər, F-lər bəli, kütlədən uzaq olacaqdır. Orada bir şey X-lər bərabər olacaqdır şahidlər. Bir baxın görək, bura gələn sualınız var mı dostum? Hayır. Nə sualın varsa ver. Yoxsa pozuram. Nesəncə nümunədir? 5. 5-ci nümunəni bir yerdə yazıq şahidlər. Biraz daha maraqlı var tutaq nümunəni. Bir de deyir ki, yerə bərkidilən bir yaydır.
50 cm'dir bu yayın uzunluğu. Düzdür. Ya x'i demeli. Ya x'iydi mi? K. Allah uzar arasını çarptı. Yok k sert değil. X. X'de. Uzanma. Sol bir el şartı. Bir tane yay var. Yere perçitilen. Bu vəziyyətdə boş vəziyyətdədir. Sonra bu yayın üzerine müəyyən birinə koyuruq. Cisim koyuruq. Onda yayını almağa başlayır. Fikir verir, şəkillərə fikir verir. Sıxılmalı. Yayın üzerine cisim koyuruq. Bu birinci vəziyyətdir. Eyni bir yaydır. Bu da nədir? İkinci vəziyyətdir. Düzdür. Üzerine bir cisim koyanda məntiqli ki, yay sıxılmalı. Həqiqətən də sıxılıb. Yayın boyu nə qədər idi? 50 santim. Sonra nə qədər olur? Deməli nə qədər sıxılıb bu? 10 santim. Yəni uzanmam nə qədərdir? 10 santim. Ay maşallah. 10 santimetr. Neçə metrdir bu? 0.1 metr. İndi mənə deyir ki, bu yayın məsəl üçün sərtliyi tap. İndi bilirsiniz bu suallarda J-nin qiymətini bizə hədiyyə edəcək. 10 bölünsün kilogram. İndi düsturumuz deyək ki, MJ bərabərdir KX-ə maşallah. MJ bərabərdir KX-ə. M neçədir? 60. J neçədir? 10 bərabərdir KX-ə. Sıfır tam onda 1-ə. Elə? Fikirli. K-nəyə bərabər çoxun bölməyini yazıyor. Çox sağ ol. 2 oldu. 3-də Allah sağlasın. 600 bölünsün 0 tam onda 1. Neçə deyir dostlar? 60. 3600 mü? Yox. Riyaziyyat evdə qalıb desən. 6000, bəli. 6000 Newton böl metr. Yaxşı sənə bir sual. Bunu gəl kilo ilə ifadə edəyəm, Russell. 6 kilo. 6 kilo Newton bölünsün nədir? Metr. Dostlar, bu nümunə fərqlərini inşallah görə bilirsiniz. Məsələn, burada yük asmışıq, yay burada dartılıb. Bu dartılma deformasiyasıdır. Amma bu nədir? Sıxılmadı. Amma çox da tüm. Çox da fərqi yoxdur. Yəni burada da MJ bərabərdir KX yazılır vəziyyətə görə. Burada. Amma bu yaradıcı kreativ suallardan biridir. Yəni burada sənə qüvvə falan demir ümidsin. Yaxşı. Lambır cumbur üzərinə cisim qoyum. Şox da deyir ki, bu nə tər eləyəcək? Sən sadəcə yayın boyuna baxırsan. Deyil mi? Və sonra görsən ki, nə qədər sıxılıb. Oradan da uzanmanı tapıb lambır cumbur yerinə qoyursan. Var mısınız bura qədər? O zaman son bir şey də deyib mövzumuzu bitirək dostlar. Yaylarla bağlı potensial enerji ait suallar var bu bölmədə. Onu biz gələcək dərslərdə keçəcəyik enerji dərsində zaten. Amma yenə deməkdə fayda var ki, o sualları yaza bilək. Pozum var mı şaşırlar? Yazdınız. Sol tərəf qalsın, hə? Amma. Sol tərəf pozu. Yayların potensial enerjisi deyilən bir şey var. İndi biz yayı misal üçün dartırıq. Biz yayı dartıb əlimizdə saxladığımızı düşün. Sən yayı dartıb saxlayırsan. Orada bir enerji var. Çünki əlini çəkən kimi yayda var, uçacaq. O silahların, purjinli silahların işləməsi üçün çəkirsən tətiyi, yay sıxıldı içəridə, düzdür. Bum! Əlini çəkən kimi mərmini tümlüyür içəridə. Yəni orada bir enerji birikir. Enerji yığılır orada. Onda potensial enerji düsturuna görə. Əlbək qarəs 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 üçün. Ay maşallah. Yayların potensial enerjisini deyirəm. Fatimə, başqa enerjiləri demirəm. Yayın potensial enerjisini deyirəm. Yer potensial yay. Bərabərdir. KX kvadratı bölünsün. KX'in yerini F yazanda. F'in kvadratı bölünsün 2K. F'in kvadratı bölünsün 2K'ya çarşıdır. Potensial enerji düsturlar bu şəkildədir. Bir də burada maraqlı şeylərdən biri də deyəm mən. Məsələn, bizə verilmiş yay deyir suallarda. Deyir ki, verilmiş yay. Verilmiş yayın nəyi sabitdir çarşıda? K'sı. Ona görə də verilmiş yay deyiləndə bir sualda sən avtomat qoyarsan K konstant. Məsələn, sual verim o zaman. Deyir ki, verilmiş yayın potensial enerjisi qüvvədən necə asıldı? Düz kvadratik. Kvadratik asıldı. Niyə? X kvadratdır. Qüvvədən soruşmamaq. Qüvvədən soruşmamaq. F kvadratik. F kvadratik bölünsün 2K. Niyə bəs burada düz daxı? Orada K yox daxı. Burada K yox, hə? Verilmiş yay deyilirsə sənə, orada nə olmalıdır? K olmalıdır. K olmalıdır. Deməli, verilmiş yay deyiləndə orada K olacaq. K sabit olacaq. F-dən asılığın lambda cumbur çəkəcəyi işarədə. Onda Y potensialın F-dən də Rummel, X-dən də nə olacaq? Kvadratik. Bəs nə zaman bir üstünü seçərik? Məsələn, qüvvədən nə zaman güzəsi olar? K-nı verməyəndə. K-nı verməyib nə desə? X konstant desə. Yəni, mütləq uzanmanın sabit qiymətində yayın potensialın enerjisi qüvvədən necə asılı desə, onda lambda cumbur düz mütənasib yaza bilərsiniz. Potensial enerjinin vahidi digər enerjilərdə kimi zaten bir çoldur dostlar, bir çol. Əgər buradan vahidləri almağa çalışsaq, məsələn, Newton vurulsun nədir? Metrdir. Beynəlxalq sistemin əsas vahidlərinin yazılır. Kilogram bu, metr kvadratı böl, saniyənin kvadratı şartıdır.
elastiklik dersimiz dostlar belə. Son bir şey mövzu bitirsin də nümunələrdə bitə. Sadəcə bir qeyd kimi bir şey deyim, çox səhv olunan şeylərdən biridir. Deyir ki, yay sıxanda və ya dartanda x necə dəyişir? Artır. Yay sıxanda da, dartanda da x artır. Çünki x yayın boyu deyil. Dəyişməsin. Sən K-nı deyirsən. K-nı dəyişməsin. Sən keçəm, sual dəyişməsin. Amma mən x-i deyirəm. Yəni x dəyişmədi. Belə sual tipi var. Məsələn deyir ki, elastik yay sıxdılar. K necə dəyişdi? Avtomatik dəyişmədi, çünki sətih kəmsalsız deyil. Uzanma necə dəyişdi deyir. Artdı. Və ya potensial enerji necə dəyişdi deyir. Nuray. Potensial enerji nə qədər? Artar, bəli. Çünki yaylar sıxılanda da təşəkkür edirəm. Dartılanda da onun x-i artır. Onda bunu qeyd edək bir yerdə şagirdə. Elastik yay sıxıldıqda və dartıldıqda şagirdə avtomatik x artır. F artır, potensial enerji artır, amma K nədir? Sabitdir, çünki K bunlar nasıl deyil şagirdlər. Təşəkkür edirik dostlar, dərsimiz verəm.